Hər vaxtınız xeyir olsun dəyərli yoldaşlar. Bu videoda sizə 9-cu siniflər üçün deməli monitoringi səhv etmirəm, izahını verəcəyəm. Əgər e, iştirak etməyənlər yəqin ki, olubsa, özü üçün əvvəlcə işləsin, ondan sonra başlasın işləməyə. Birinci qrammatika suallarının izahını verəcəyəm. Qəşəng mətnlərimiz falan var. Hər gün deməyə olarkı sizlərə bir sınaq paylaşacağam. Əvvəlcə özünüz işləyin, bir köməyim dəyilsin sizə. Bax, birinci sual Bu ikinci sual. Saxlayın işləyin. 3 4 5 6 bu tərəfdə. 7 bax bu, 8, 9 və 10. Gəlin birlikdə indi işləyək. Demə, aşağıda hansı cümlədə omonim söz işlənmişdir. Bax buna da fikir veririk biz. Deməli uşaqlar bizdən nəyi soruşur? Omonimi soruşur. Nə deyilik omonimin tərifini verərkən? Dəyişlik və yazılış eyni olsun, amma məna fərqli olsun. Nə olsun? Geyinish yazılış eyni olsun, amma leksik mənası fərqli olsun. Nümunə kimi biz nəyi göstərərdik? Məsələn, tutalım götürürdüm üz sözünü. Üz deyən kimi üz sözünü deyən kimi biri var insanın üzü biri var üzmək mənasında təbii ki fel mənasında və görürük ki deməli insan üzlü nə də uşaqlar bu üzümüz düzdür əlinizi atın bir üzünüzə bu sizin üzünüz bir də var üzmək yəni hər hansı bir vilədə suda üzürsən hərəkət edirsən deməli mənaları fərqlidir Onun üçün e, deməli omonim sayılacaq. Niyə? Çünki deyilişləri eynidir. Fikir verirsiz, insanın üzü, e, bir də va ki suda üzmək. Le, yəni deyiliş eynidir, amma məna fərqlidir. İnsan üzü ara üzmək hara. Aydın omonim. İndi gəlin e, biz tapşırığımızın təbii izahını verək. Dövrəni təzələdi yenə dövrəm təzələdi yenə dərdimim. Burada dövrəm sözü biri var zamanə mənasında, biri də var adam mənasında. Adam götürmərəm, çünki yetan çıxarmırsan uşaqlar. Xüsusi isimlər, bax bu bizim bir qaydamızdır ki, xüsusi isimlər omonim olmur qarı stolun üstündə qalmışdı. Burda da yoxdu. Qalbimdə qalbimdən qübarı yuva bilmədim, bilməyə. Burda da yoxdu. Heç deyədə də yoxdu. Zalım zaman nə vaxt etdi bəxtiyar? Yenə bəxtiyar da yoxdu. Yenə adam adolsa olmaz. Amma qədir həyətdəki qarı kürüyürdü. Cavab uşaqlar burda kürüyürdü olacaq. Baxın, indi siz deyəcəksiniz ki, deyəcəksiniz ki, burda qarı sözünü götürünmü amonium kimi? Çünki fikir verin uşaqlar. Qarı sözü qarı Bir var, ə, qarı yerindən qəvərtdim, nəyisə belə bir şey. Birdə var ki, qoça adamlar eləyərək qoça qarı. Düzdür? Omonim deyil. Niyə? Qoça qarı. Tutalım deyirəm, ə, bax burada yazıram ki, sizin üçün qoça qarı, qoça qarı. Gəlin bunu kök və şəkilçiyə ayırın. Nədir kök sözün kökü qarı. Yəni qardan qarı olmur. Amma birdə var ki, qarı təmizlə. Qarı təmizlə. Burda kök şəklində yayılan nədir? Kök, qar. İndi fikir verin. Birinci sözümüzün kökü, birinci sözümüzün kökki qardır, ikinci sözümüzün kökü qardır. Deməli omonim deyil, niyə? Köklər fərqlidirsə omonim sayılmır. Gərək kök eyni olsun. Deməli burdakı uşaqlar qarı sözünü mən silməliyəm. Qar omonim deyil amma çürüyürdü. Omonimi niyə biri var? Balığın kürüsü, bir də var çürümə, yəni qarı çürümək mənasında da, yəni qarı yuvalayırdı. Deməli cavabımız oldu uşaqlar burada E variantı. Keçdik ikinci suala. Deyir ki, ə, nə deyirdi burada uşaqlar? Doğru fikrimə yənin qoşmanın növünə aid bir sualdır. Maraqlı, çox da çətin sual deyil. Deməli bunu bundan bütün getdik. Deməli bağın, bağından dəyərli güllə, çiçəklə. Deməli uşaqlar burada gül, lalə var. Lalə olduğu üçün deməli məsafə deyil, birləşdirmə bağ, e, yox, birgəlik qoşmasıdır. Qoşma dediyinə görə birgəlik idi. Lalə var, amma bircətdə, yəni birdir gül və güllə, çiçəy ilə, lalə olanda bircəyur. Sonra məftunu olmayıb könlüm heç kəsin ayxumar, e, baxışlığım səndən savayı. Burada da var uşaqlar savayı, amma savayı qoşması nədir? Fərqləndirmədir, yəni aidlik deyil. E, sən gülüncə güllər açır, gülpəmbə. Nəysə Sən gülüncə, burada ca cə var, amma yenə də bənzətmə deyil axı. Bənzətmə olması üçün uşağa nə olmalıdır? Bənzədirəm. Baba sən deyirəm ki, burada. Aha, bənzətmə müqayisə uşaqlar nədir? Yəni bənzədirəm. Fikir verin uşaqlar. Dey Məsələn, deyə baxın, biz də Muradımızca fərəkdən kamalaydıq, sizə qonşu olaydıq. Baxın, biz də Muradımız qədər ələkdən camalaydıq, sizə qoyunçu olardıq. Yəni uşaqlar, bənzətmə, müqayisə deyəndə siz nə isə nəyəsə bənzədilsiz. Məsələn deyirəm ki, uşaqcada ağlın olmadı. Düzdür? Məsələn yazıram uşaqcada ağlın olmadı. Burda indi uşaqca sözünə fikir verin cavabı var ha. Belə yaza bilərəmmi? Uşaq qədər də ağlın olmadı. Yəni uşaqlar, bənzətmə müqayisə olanda bir-birinə bənzədir. Yəni məsələn bax biz uşaqcada ağlın olmadı bənzətdim. Yəni məni uşağa bənzədirəm ki. Burda da həmçinin bizdə Muradımız qədər fələkdən chamalaydıq, sizə qoyunşu olaydıq. Deməli cavabımız oldu. Hansı variant? D. Niyətdir uşaqlar? Başa saldım də, yəni ə, cavabı doğrudur. Yəni fikir verdin sizə sən gülüncə sən gülüncə belə. Deməli nə zaman cavab bənzətmə olur? O zaman bənzətmə olur ki özünün canın yerinə qədər qoya bilərdim əllərim elə bil qarşıçıydı. Burada elə bil uşaqlar bənzətmə, müqayisədir. Bəli. Bunu bir daha başqa rənglə eləyək. Amma bizim burada qoşmamız deyil. Axı siz bilirsiniz ki, bəzi ə, modal sözlər var ki, bənzətmə, müqayisə modal sözləri var idi uşaqlar. Sanki elə bil birə guya. O da bənzətmədir, amma o modal sözdür. Bizdən qoşma soruşur. Bax buna fikir verin. 3-cü sual hansı söz başlanğıcız formada verilmişdi? Başlanğıc tovurma nə zaman verilir? Yalnız e, leksik şəkilçili olanda. Bizdə ancaq başlanğıc forma dediyinə görə biz ancaq leksik şəkilçili sözü götürməliyik, təbii ki. Yəni dalğa sözün kökü, lar cəmdir. Silərəm, silərəm, çünki cəm var. Dağıntı sözün kökü, lar cəmdir, silərəm. Bax bu ə, bu ilim belə deyildə fenomen sualıdır, də, yəni dağıntı. Sözün kökü uşaqlar dağ deyil, dağıntıdır. Yəni dağıntı və sarsıntı sözlərinin kökü elə sarsıntıdır, dağıntıdır. Yəni bu həmişə bu ilki buraxılışdan hamsına düşüb. Sonra baxın dağıdıcı sözün köküdür. Görürsüz? Dır grammatikdə xəbər getdi. Dağlayır, yenə də dağla yür getdi. Amma dağlardakı, deməli dağ sözün köküdür uşaqlar. Lar grammatikdir, daki dəki nədir? leksikdir. Deməli cavabımız oldu. Hansı variant? B variantı. Səbəb mənə başlanğıc forma deyir. Başlanğıc forma leksik şəkilçi olmalıdır, grammatik olmalı deyil. Və dağlardakı sözündə sonda leksik olduğu üçün götürdüm. Hansı cümlədə saydan sonra gələn isim cəm şəkilçisi qəbul etməməlidir? 10-cu sözü sıra sayıdır. Sıra sayından sonra gələn isim həm təkdə olar, həm də cəmdə. Bizim bir çox və bir sıra cəm e, saylarımız var ki, uşaqlar, onlardan sonra həmişə cəm gəlir. Bizə deyir cəm şəkilçisi etmir, qəbul etmir. Amma biz bir çoxla, bir sıranı qəbul etmiş kimi götürürük. 10-cu da sıra sayıdır. Sıradan sonra həm tək, həm də cəm gəlir, uşaqlar. Yüzlərlə Əm bir də bir hissə bir qayda deyim. Deməli qeyri-müəyyən miqdar sayından, qeyri-müəyyən miqdar sayından ə, deməli ə, biz deyirik ki, bir çox, bir çox və bir sıra, bir sıra, bax bunlardan sonra həmişə nə gəlir? Cəm gəlir. Yəni qeyd edirsiniz ki, bir çox və bir sıradan sonra nə gəlir? Cəm gəlir. Bu bir qaydadır. Ondan sonra Deməli uşaqlar, bir də qeyd edirik ki, çox, onlarla, yüzlərlə, minlərcə və sair, yəni -larla, -lərcə sözlər həmişə, bunları bilirsiniz ki, bunlardan sonra həm tək isim gəlir, həm cəm isim gəlir. Yəni bunlar qaydadır, bizim həm tək, həm də cəm isim gəlir. İndi uşaqlar, bizdə deməli burada yüzlərlə söz sayından sonra nə isim gəlir? Həm tək gəlir, həm də cəm. Yəni cəm gəlib, onlar amma xeylidən sonra nə gəlməlidir? Tək gəlməlidir. Yəni artıq biz cavabımızın E variantı olduğunu qeyd edə bilərik. Çünki xeylidən sonra tək sim gəlir. Deməli, nəyi öyrəndik? Bax, sıradan sonra həmişə həm tək, həm də cəm gəlir. Qeyri-müəyyən miqdar sayından azdan sonra tək gəlir, bir çox bir sıradan sonra cəm gəlir amma çox onlarla, yüzlərlə, minlərlə sonra həm tək, həm də cəmsim gəlir. Sonra şuna biz də belə bir sual verib deyir ki, altına xətt çəkilmiş hansı bağlayıcını onun qarşısında verilmiş bağ, qarşısında verilmiş bağlayıcını əvəz etmək olmaz. Deməli baxırıq. Kitabı gətirdi, e, deməli qələmi çantaya qoydu. <laughs> Ha, hə, fikir verin, deyir ki, altından xətt çəkilmiş bağlayıcını qarşısında verilmiş bağlayıcı ilə əvəz edə bilmir. Deməli, bilirsiniz ki, və bağlayıcısı ilə bağlayıcısının əvəzidir. Məsələn, deyirəm ki, atam və mən, bir də deyirəm, atam ilə mən. O qızlar, məsələn, Aytəni və Aynurəni çağırdı qızları. Yəni, yəni, yəni və məsələn əvəz eləmək olur səndirəm Azərbaycan böyük kürəst məsələn xalq artistlərinin məsələn və yaxud da yəni və xalqarsı adını çəkirik görürsüz mə adam ki oxumur yəni mə adam ki oxumur e, qiymət yazmayacam əgər oxumur yəni bilirsiniz ki mə adam ki əgər bunlar şərtdir yəni nə zaman əvəz edə bilərsiz sinonimi olanda məsələn hər yer bağlı idi çünki çünki və yaxud da ona görə ki eyni bir şey idi amma həm həyəti həm də yol təmizləmişdi düzdüm Ə, amma burada, burada. İndi biz fikir verirsizsə, yəni e, daha dəyilə əvəz eləmək olmaz axı. Ona görə cavabımız olacaq C variantı. Bu getdik, sonra getdik hansında idik biz? 3 nitq cətimi işlənə bilmir. Bilirsiniz ki, doğru işlənirdi, düzdür? Yəni doğru biri var, məsələn, deyirəm ki, doğru söz nə e, işləndi nə sifət kimi. Bir də deyirəm ki, doğru danış. Nə işləndi? Ə e, fel kimi. Yəni e, üzr istəyirəm, zərf kimi işləndi, düzdür? Çünki doğru söz e, sifətdir. Doğru danış e, zərfdir, çünki özündən sonra fel gəlib. Bir də deyirəm ki, sənə doğru gəlirəm. Məsələn, sənə doğru. Bu da oldu qoşma təsiri, tərəf doğru sarı bildirir. Düzdür? Deməli, bunların hər biri kimi işlənir. Deməli, bu işlənir. Sonra sarı, sarı da işlənir uşaqlar. Məsələn deyirəm ki, sarı rəng. Sonra deyirəm yaramız sarı, yəni feil kimi işləndi. Bir də deyirəm ki, sənə sarı. Yenə də uşaqlar fikir verin, sənə sarı ə, qoşmadı. Deməli üç nitq hissəsi kimi işləndi sonra deməli ə, sonra gəldi nə işlənir işlənmir işlənir baxın nə nədən nədək ki? bağlayıcı kimi işlənir bağlayıcı kimi işlənir sonra nə ə, şey ədad kimi işlənir uşaqlar düzdümü güvətləndirici ədadlar var içərisində bu nə də vaidi bir də ə, nə şey kimi işlənir uşaq əvəz əvəzlik kimi işlənir sual əvəzliyi kimi. Bilirsiniz də, sual əvəzliyi bütün əsas nitqlə nə vəzifə edir? İsmin sualları hansılardır? Kim, nə, hara. Sual əvəzliyi də nəni əvəz eləyə bilər də, yəni ismin əvəz eləyə bilər. Ona görə ism kimi də işlənir. Yəni əvəzlik e, sual əvəzliyi kimi işlənir və isməvəz edir. Aydındırmı? Sonra deməli nə də işlənir? Sonra tək işlənir. Niyə? Baxın, deyirəm ki, e, tək sən bacararsan. Sən bacararsan. Burda uşaqlar nə kimi işlənir sizcə? Ədad kim kimi işlənir. Ədad kimi. Deməli, <coughs> ə məhdudlaşdırıcı ədətlərimiz var. Yəni məhdudlaşdırır da. Tək sən bacararsan. Sonra deyirəm ki, ə, belə yazməyə qoy. Yazıram ki, quş tək uçurduq təalim, düzdür? Burada da uşaqlar neyinib, quşa bənzədib, düzdürmü? Burada quş tək, yəni bənzətmə müqayisədə. Deməli işlənib burada. Tək işləndi. Burada da işləndi. Bir dəyə ki tək, ə, məsələn deyirəm ki, tək gəldim, tək gəldim. Burada əsas nitq səsim. Necə gəldiyimi tək gəldim, işləndi. Amma belə, belə işləmir. Yəni bax bu işləmir. Ona görə cavabımız olur B variantı. Sonuna baxırıq 7-də. O der əvəzinə sonra vergül qoya da bilər, qoyulmada bilər. Gəlin baxaq. O torpaqları azad etmək böyük cəhəyyət nəticəsində oldu. O torpaqları sadəcə siz burada o torpaqları deyə bilərsiniz. O gəminin yelkəni o bax bir də belə deyə bilərsiniz. O gəminin yelkəni görürsüz həmin dəqiq oxuyanda. O da kiçik. Ümumiyyətlə burada qoymuram çünki o bundan sonra daha gəlir. Köməyçi nitq istəsə gəlirsə vergül qoymuram o sözünə əməl etmədiyinə görə peşman idi. Bax, cavabımız nə olar burada? D variantı. İndi niyə? Deyirəm ki, uşaqlar, o sözünə əməl etmədiyinə görə peşman idi. Yazaram? Yazaram. Bir də deyirəm ki, o sözünə. Bax, fikir verin. Biri var, mən dayanmışam. Yanımda olan, məsələn, məndə uzaqda olan insan deyirəm ki, o, məsələn, mənim yanında bir adam var. Diqqətlə fikir verin. Mənim yanında bir adam var. Və adam yanındakı adama deyirəm ki, bax o qarşıdakı adam var. E, məsələn, o sözünə əməl etmədiyinə görə peşman idi. Vəcil qoydum, qoydum. Bir də deyirəm ki, o sözünə görə, məsələn deyirəm, e, insan bəzən olur ki, e, ağzına hər dəfə həmin sözü alır və əslində səhv eləyir. Yəni o sözünə görə. Aydındırmı? Biri var, sözə o deyirsən, diqqətlə fikir verin. Biri var, sözə o deyirəm, biri də var, insana o deyirəm. Deməli deyir, cavabım olur D variantı. Yəngi baş tutdu. Sonra gəldik bizdə <coughs> 8. Zərf haqqında, deməli, zərf haqqında düz düz istəyirəm. Bilirsiniz ki, zərf hərəkətin tərzini, yerini, zamanını və miqdarını bildirir. Əsas nitq hissəsidir. Gəlin baxaq. Zeynə pirsənərək qış. Aha. Deməli. Mhm. <coughs> Deməli bu biz dərhal həmin kitab axtarmağa başladıq. Burada baxın dərhal, nə vaxt, hənə vaxtdan kitab axtardıq? Baş, ə, axtarmağa başladıq dərhal. Burada uşaqlar nədir? Zaman zərfidir. Yəni 5-i götürərəm mən. 5-i götürdüm, 5-i götürdüm. Eee, deməli Gəncədə hə, üzr istəyirəm. Gəncədə nə idi? Baxın, bu qəşəngdir. Zeynə pirslənərək qışqırdı. Düzdür. Baxın, burada hirslən söz, hirs sözün köküdür. Hirsdən hirslən, hirsləndən hırslən. də araq. Bax deyin ki, necə qışqırdı Zeynə, pirsinər. Deyəcəksiniz ki, necə sualı var? Götürürəm zərf. Amma bizdə burada araq şəkilçisi var. E, bu araq, mirətə qalmış. Bax bu araqdan yadda saxlayın, o zəhrmardandır ki, <laughs> deməli o zərf olmur, feili bağlama olur. Yəni üçü götürməyin. Üç ziyandır. Heç üç də yoxdur naxışımıza. Nə isə eee bizdə belə kiuşlar var. Aha, kəndimizdə hava səründi, kəndimizdə. Burada da kəndimiz sözü var uşaqlar. Yəni hava isimdir, sərin sifətdir. Kəndimiz də isimdir də. Yəni isim mənasını olub götürmürük bunu. Gəncədə yaşayan dostlarımız üçün dəyıxmışıq. Burada da yenə də uşaqlar fikir verin. Deməli biz ikisini götürməliyik, düzdür? eee 1 5 4-ü götürmürəm çünki Gəncədə yaşayan dostlarım üçün darıxmışam. Bax darıxmışam feldi, 3-ün qoşmadır. E, dostlarım isimdir, yaşayan feli sifətli, anlayan Gəncədə isimdir də, düzdür. 4-ü də sildim. Qaldı cavabım 1 və 5. Cavab oldu uşaqlar 1 5. Niyə 1 5? Oktay bu barədə dönə-dönə danışmışdı. Necə dönə-dönə? Bir də e, dərhal, nə vaxt, dərhal Ə burada bir qaydamız var idi ki, siz deyəcəksiniz ki, axı bizdə a, e olanda zərf olmur, də axı. Uşaqlar qeyd edin, gözünüzdə a, e olanda zərf yox, nə olurdu? Feili bağlama olurdu. Feili bağlama. Amma uşaqlar, burada məsələn deyirəm ki, deyirəm ki, burada yəsağında <coughs> gülə gülə Məsələn gülə-gülə getdi. Düzdür? Sözün kökündə uşaqlar gül, ə, gül, ə. Fikir verin uşaqlar. Burada bu feili bağlamadı. Səbəb? Siz qəşəng -şey deyə bilərsiniz ki, mə bunu feili bağlamadı. Niyə? Çünki kök var, bir də şəkilçi var. A, ə şəkilçisi var. Yəni a, ə şəkilçisi olanda zərfdir. Ə e, üzr istirəm, a, ə olanda feili bağlamadı. Amma burada dönə-dönə feili bağlama deyil. Niyə? Çünki sözün kökü Yəni sözün kökü yoxdur burada. Dönə-dönə, döndən dönə olmaz. Dönə, eee, avtomatik özü elə kökdür. Yəni belə deyək də burada AE sözü yoxdur. Yəni məsələn deyirəm ki, mən bu sözü dönə-dönə danışmışam. Məsələn, zərf haqqında dönə-dönə izah vermişəm. Mən dönüb arxaya baxıb ondan sonra izah vermişəm. Xeyr, avtomatik kökdür. Deməli, oldu 1 və 5 ünsüz keç qaydalar istə həttin olsun uşaqlar. Mən yazasız yorumlarda mən o izah verərəm, yəni o yöndə. Sadəcə testin izah verdiyimə görə yəqin ki ə, bəzi suallar ə, bilən uşaq üçün aydın olacaq, bilməyənlər, yəni məyənədirəm ki, hamınız bilərsiz. Məlum növ. İndi biz bilirik ki, məlum növ nədir uşaqlar? Məlum növ ı, ay üzr istəyirəm. Ha belə deyək də ı, ın, n. Bu bunlar olmasın. Bunlar olanda məlum olmur. Məhsul olur, qaydış olur. Məsələn, güclü yağış axşamüstü kəsildi. Burda uşaqlar əm, qaydışdı. Niyə? Yağış özü kəsilib də, düzdür? Mən gedib yağış kəsməmişəm ki. Burda özü işini görüb. Ona görə qaydışdı. Tez bir zamanda çadırlar quruldu. Kim tərəfindən qurulduğu bilirsiniz? Xeyr. Deməli, məhsuldu. Bir də bir şey deyim. Köşbə şəkilçiyəyirəm feili. Qur, quruldu. Düzdür? Məsələn, kəs, kəsildi. Baxın uşaqlar. Deməli, burda ıl şəkilçisi var, burada da ıl şəkilçisi var. Fərqləri nədir? Yağış axşamüstü kəsildi, ə, qaydışdı, özü kəsilib. Amma çadırlar quruldu, bilmirsiz kim tərəfindən quruldu. Məsuldu. Sonra əmr edildi ki, sənədlər yoxlansın. Deməli, yoxla sözün kökü yoxlandan bax n var ıl məçuldı. Deməli məçuldur uşaqlar. Bilməli də kim tərəfindən yoxlanılsın. Sonra şöhrətin yayılıb ba, yay, yayıl ıl. Yenə də yayılıb Hayana Ceyran. Burda da yenə də məçuldu. Amma möhkəm səsdən sonra quş qanadlandı. Burda qanad sözün kökü. Buna bir də nə fikir verəyin. Yəni bunu siləy. Deməli qanad sözün kökü qanadlamaq olmadığına görə qanadlandı. Fikir verin uşaqlar. Burda qanadlandı. Deməli sözün kökü nədir uşaqlar orada? Qanaç, qanddan qanad yox, qanaat. La olmaz da. Biz bilirik ki la ayrılır, nə zaman ayrılır? La-dan sonra ma qatdıra bilsəs. Yəni Azərbaycan dilində qanadlamaq sözü var. Qanadlamaq. Əgər Azərbaycan dilində qanadlamaq sözü olsa, la şəkilçisi var idi. Amma burada qanadlamaq sözü olmadığına görə, yəni mən avtomatik qanadlandı. la-nı götürürəm. Yəni la-nı götürmürəm. d da e, bilirsiz də şurədik keçmiş zamandır. Görürsüz şəkilçi yoxdur. Deməli mə məlum növdədir. Cavabım oldu C variantı. Nəysə C məni düşə bilər, bilmirəm. Ə, və sonuncu həm modal söz, həm də digər əsas nitq hissəsi kimi işlənə bilər. Eee, deməli, aha. Yaxşı sözü, bilirsiniz ki, yaxşı həm modal sözdür, həm də məsələn deyirəm, yaxşı rəng sifət kimi işlənir, bir var hamsında. Eee, sonra gəldim hmm, məgər. Məgər modon sözü kimi işləmir axı. Kimsilərəm uşaqlar, kimsilərəm, kimsilərəm. Çünki məgər bilirsiniz də, ə, bağlayıcıdır. Və ədat ədat bəz məgər, yəni sual ədədi. Məsələn deyirəm ki, məgər dərsini oxumamısan, məsələn, məgər gəlməyəcənsən, gəlməyəcənsən, düzdürmü? Burda sual ədatıdır. sonra demə işlənər, bəli, həm modasız, həm də məsələn deyirəm ki, felin ən məşhəqli sən demə. 1 3 sonda burada b, deməli, deməni götürdük, yaxşını götürdük, bir də əsasən götürərik. Yəni yaxşı modasız kimi məsələn deyirəm, yaxşı rəng sifət kimi Demə, ə, dedik ki, həm modal söz, həm də ə, deməli, məsələn, felin nəmiş şəkilini demə. Bir də əsasən götürürəm ki, hmm, məsələn, deyirəm ki, üçbucağa bu qanunu əsasən biz bunu edirik. Yəni nəyə əsasən, nəyə əsasən? İsim kimi götürürəm burada. Çünki bəlkə köməkçi hissəsi kimi olar, amma əsasın hissəsi kimi olmaz. Cavablar 1 3 4 Vax belə dəyərli yoldaşlar, bu günün dərs nağamızın sonuna gəldik. Əgər bir qüsurum olduysa, üzrünüz sayın. Yenə də keçin getsin. Hətta qayda sizə çətinlik törədərsə, onun izahını siz yorumlara yaza bilərsiniz və mən sizə səlis şəkildə, yəni sardaş dildə nə lazımdır, onun izahını verərəm. Şo növbəti dərslərimizdə sırayla bir mətnin sonu, o biri mətnimizin izahını verərik. Sonra keçərik növbəti yeni həyəcənlərimizdə test testli imtahana qədər tam hazırlaşmış olaq. Əgər bəyəndisə dostlarınızla da paylaşın ki, səhifəmiz daha da böyüsün, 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 lap böyüsün. Böyə-böyə də getsin. Çox sağ olun izlədiyiniz üçün. Hələlik özünüzdən məhəfət olun.